Mən işdən evə gedərkən mənə zəng gəldi ki, biraz tez gəl, uşağı it pisliyinə qoyub. Biləsuvarda məskunlaşan Cəbrayıllı məcburi köçkün ailəsi faciə ilə üzləşib. Ailənin 9 yaşlı övladını fərdi dişləyən it onun qolunu, ayağını yaralayıb, cinsiyyət üzvünü qoparıb. İlkin tibbi yardımdan sonra Fərid Bakıya gətirilib. Mərkəzi klinika xəstəxanada Fərid 2 dəfə cərrahi əməliyyat keçirib. Həkimlər uşağın həyati təhlükəsinin sovuşdurulduğunu bildirirlər. Fəridin babası Allah yaraqa Kişiyev hadisəni belə təsvir edir. Az yaşlı kiçik öz tayından da belədir. Bunun 9 yaşı var, az yaşlı uşaqlarına gedirmiş, orada kanal var, nə var, ora baxmağa. Bu iti küçədə bağlayıb, küçədən da itdi da, indi açılıb, nə tərəfdir, uşaq da qaçıb. Qaçan uşaq da qaçıbdır, prosto ayaqqabısı çıxıb ayağından qayıdıb, ayaqqabını götürənə qədər it çatıb uşağa. Yəni ona məsələn heç bir qıraqdan müdaxilə eləyən olmuyor. Öz koduna özü, uşağı özü müdafiə eləyə bütün ki ayrılıb. Babasının Azadlıq Radiosuna dediyinə görə indi Fərid özünü yaxşı hiss edir. Xəstəxana ödənişli olduğundan xərcləri qarşılamaq imkanlarının tükəndiyini söyləyir. 3500-ə qədər ödəmişdik, yəni yavaş-yavaş da, yəni o 2000-də içində də, belə deyək. 3 günlük 2078 manat 3 gün müddətində idi o qutardı. 3 gündən sonra gündəlik nə idisə, o uşağa vurulan iğnədir, nə bilim, müalicədir, servis xidmətləridir. Yavaş-yavaş çoxaldıqca gördüm mənim deyə, vəziyyətim tükənir, olub qopan əldən çıxıb, yoxdur. Çatdıra bilmirəm, bəli, aidiyyatı qurumlara müraciət elədim, sağ olsunlar, o da imkan daxilində, indi kimin nəyə gücü satırsa, illa 50 manatdan tutmuş, heç mənə demirlər, uşağın birbaşa registrasiyasına köçürürlər, heç mən bilmirəm kimdir. Allah yaraqa Kişiyevin sözlərinə görə həkimlər cinsiyyət orqanının bərpası üçün Fəridin 3-cü dəfə əməliyyat edilməsinin vacibliyini bildiriblər. Amma bundan sonra yaranacaq xərclər də onun imkanı xaricindədir. Fəridin atası onurğa probleminə görə çalışa bilmir, anası isə süd vəzi xərçəngindən əziyyət çəkir. Allah yaraqa Kişiyev deyir, onların müalicəsi üçün evdə olan hər şeyi satıb.